Paşinyanın Fransa səfəri daha çox Zəngəzurla bağlıdır deyirlər. Siz onun Avropa İttifaqındakı çıxışında, ümumiyyətlə Macronla müsahibəsi, daha doğrusu görüşündə nə düşünürsünüz? Daha çox qaçqınların yerləşdirilməsi, Ermənistana Avropadan dəstək verilməsi məsələsi müzakirə olunacaq. Yoxsa sülh sazişi və digər məsələlər, ehtimallarınızı lütfən bizimlə də bölüşün. Bilirsiniz, bir şeyə aydınlık getirmek lazımdır da. Azərbaycan Prezidenti dəstək almaq istəyəndə ümumiyyətlə ən çox dəstəyi hardan gözləyir? Azərbaycan xalqı bütün ölkədə həmişə. Türkiyədən gözləyir. Türkiyədən, təbii. Təbiidir. Türkiyə bizim həm etnik baxımdan, yəni ki, doğrudan da etnik baxımdan biz çox yaxınıq, dil baxımdan çox yaxınıq, kökümüz eynidir və s. və laxırdır. Eyni zamanda bir çox məsələlərdə maraqlarımız üst-üstə düşür. Ancaq həmişə üst-üstə düşmür. Yəni ki, sizlə son hadisələr, yaxın şərqdə baş verən son hadisələr göstərdi ki, heç də çox ciddi məsələlərdə bizim fikir baxışlarımızda fərqliliklər ola bilər. Bugün biz indi bunu görmək istəmirik. Yəqin ki, Azərbaycanda buna heç diqqət yetirmək istəmirlər. Amma gerçəkliklər var, gerçəklikləri görməliyik. Eyfariyaya uysaq da, nəzə olsa qələbə eyfariyası var hamısı. Amma gerçəklikləri görmək. Çünki proseslər bizim eyfariyamızın nə vaxt yatacağını gözləmir. Proseslər davam edir. Dünyada bizim ətrafımızda hər gün davam edir və hər gün təəssüf ki, dəyişir. Öyə də kəskin sürətdə dəyişir bu. Yəni, təhdidlər də birdən-birə yaranır, gözləmədiyimiz tərəfdən. Yəni, bu məsələdə Azərbaycan tərəfi üçün yaxın həmişə Türkiyə olur. Uzun müddət Ermənistan üçün ən yaxın dövlət kim idi? Rusiya idi də. Bir şey olan kimi Moskvaya qaçırdılar. Bəli. Moskvaya qaçırdılar, sonra gəlirdi Fransa və s. İndi Moskva ilə Yerivanın münasibətlərində kifayət qədər ciddi gərginlik var. Bildiyiniz kimi, hətta MDB dövlətləri bu dövlət başçılarının samitində Paşinyan iştirak etmədi. Bəyan etdi, yəni ki, Putin bunu Ermənistandakı daxili gərginliklə əlaqələndirmək istədi. Ancaq yadınızdadırsa, daxili gərginliyin ən belə müxtəlif vaxtları olub da Ermənistanda, Paşinyan səfərlərdə imtina eləmirdi. Bu demarş idi. Cəmarş idi, iştirak eləmək istəmirlər, kollektiv təhlükəsizlik təşkilatının, müqaviləsi təşkilatının təlimlərində, təbii təlimlərində iştirak eləmir Ermənistan və s. və ilə. Bu gərginlikdir. Belə bir halda, yəni ki, təbii olaraq həmişə bütün dünya da bizim bildiyimizə görə Ermənistanın ikinci ən güclü mövqeləri olan dövlət Fransadır. Bu tarixi kökləri var və yəni məmsat o tarixi köklərin nədən ibarət olduğunu və s. araşdırmayacaq. Yəni ki, tarixən bələ alınıb. Türkiyə ilə bağlı alınıb. Türkiyənin tarixi ilə bağlıdır. Osmanlı Türkiyəsinin son illəri ilə bağlıdır və s. Afrika, yəni heç bir şey boş yerdən yaranmayıb. Yəni ki, Afrikada Fransa ilə Türkiyənin rəqabəti ilə bağlıdır, tarixi rəqabətlə bağlıdır. Yəni, çoxlu-çoxlu bunun xətləri var və bunu araşdırmanın müsad vaxtı deyil. Amma gerçəklik ondan ibarətdir ki, hal-hazırda Ermənistana ən yaxın dövlətlərdən biri, yəni ki, pənah gətirə biləcəyi, dərdini bölüşə biləcəyi, kömək gözləyə biləcəyi dövlətlərdən biri Fransadır. Bizim xoşumuza gəlir, gəlmir. Amma bu gerçəklikdir. Biz bilirsiniz, bu gerçəkliyi nəzər, sözsüz ki, Fransa, yəni Azərbaycanda bir çoxlarının düşündüyü kimi, yəni saymaya biləcəyimiz dövlətdir. Dövlətdir. Nüvə silahına malik dövlətdir. BMT Təhlükəsiz Şurasının veto hüququna malik olan 5 dövlətindən biridir. Və nəhayət Avropa Birliyinin aparatçı dövlətlərindən biridir. Yəni düşməni ciddiyə alaq deyirsiniz, Rauf bəy, düzdürmü? Lağlağıya çevirmək ən azı lazımdır. Və mən elə gəlir ki, burada hətta düşmən kimi baxmamalı.
Yani birisi düşmən anlayışı çok şərti bir şey. Şərtidir ne için? Hər hansı bu gün Şərt biz için. düşmən Ben cəbhələrdəyik, mesela üz üzəyik. düz yüzey maraqlarımızın üstə düşmədiyi çok ciddi bir istiqamət var. Maraqlarımızı. Hatta ancak o istiqamətdə belə əməkdaşlıq edə biləcəyimiz məqamlar. Necə ki bilirsiniz, tutalım da Natal Azərbaycanda işləyirdi. Mən dəvət eləmişəm Natal Azərbaycanı. Yəni, əgər bizim maraqlarımız həddindən artıq, yəni sizin indi ifadə etdiyiniz kimi düşmənçilik səviyyəsində olsaydı, Natal heç vaxt Azərbaycanda işləməzdi. Yəni, her şeyi basitləşdirib bilirsiniz. O Biz ne indi bileyim artık bir Paşinyan'ın Ermənistan şeyler səfərindən danışırdıq da Rauf Bey. Siz he? məsələni totala gətirdiniz. Yok, yok. Ben Tatar'a getirdim. Dedim ki siz düşman dediniz. Gel ki dedim düşman değil. Düşmançılık anla çok şartlı bir şeydi. Valla Şartlı bir Ermənistan'dan şeydi. daha çok düşmənçilik edirlər bizden. Yani Kremli ötüblər deyə bilərik mi acaba? Yani He? Ermənistan'ı dəstəkləmək məsələsində. Düşünmürüm. Düşünmürüm. Yanaşma tərzimizdə bizdə təəssüf ki sütasivlik çoxdur. Sütasivlik çoxdur. Gəlin müəyyən suallara cavab verməyə çalışalım. En azından. Verək. Dostlar siz de beğenin. Mən bilirəm ki, bilirsiniz, mən heç vaxt heç kimin xoşuna gəlmək istəməmişim. Ve bundan sonra ümumiyyətlə benim öyle bir ambisiyalarım da yoktu ki Sizi seven kiminse sevir diye. elektoral bir desteği kazanım. Yani ki bana öyle bir şey lazım değil. Gelin bazı suallara cevap verin. Yani, aydındır. Tarihi olarak ve bugünkü gerçeklik ondan ibaretti ki Fransa Ermenistan'a yakındı ve onu destekliyordu. Düzdür. Bəli. Bu həqiqəti söyleyici. İndi ikinci bir suala biz cevap vermeliyiz de bu halda. Fransa Azerbaycan'ın müstəqilliyini istəyir ya yok. Sizce istəyir? Azerbaycan, Ermənistan, Gürcüstan'ın müstəqilliyini istəyir ya yok Fransa. Sözsüz ki istəyir. Yani ki Avropa Birliği'nin regiondaki maraqları var. Fransa'nın da regiondaki maraqları var. Total boş boşuna gelmir Azerbaycan'a vesaire ve ilahi. Fransa seferi, eğer Fransa prezidenti bu kadar tedbir olunursa Azerbaycan mətbuatında, hatta Azerbaycan resmileri tarafından heç bir ciddi demarşla çıxış eləmir, tərk eləmirsə Bakını. Deməli, maraqları var da burada, kaçmak istəmir. Avropa Birliği'nin marağı, Fransa Avropa Birliği'nin üzvüdür. Avropa Birliği'nin marağı, region devletlerin müstəqil olup Rusya'nın nəzarəti altından çıkması. Düz değil. Amerika Birleşmiş Ştatları'nda marağı. Açık şekilde bunu deyirlər de. İndi artık, eğer evveler açık şekilde demirdiler, Ukrayna müharibəsindən sonra açık şekilde deyirlər, biz deyir, Rusya'nı buradan sıkıştırır. Rusya da açık şekilde beyan edir ki, Avropa Birliği'nin marağı, Qərbin marağı ondan ibarətdir ki bizi buradan sıxışdırsın. Bu bizim marağımıza uyğundur ya Rusiyanı sıxışdırmaq. yox. Cənubi Qafqazdan çıxart. Cənubi Qafqazdan çıxartmaq təbii ki bizim maraqlarımız daxilindədir. Yəni biz 30 ildir bunun üçün Deməli, savaşırıq. Hətta 200 ildir bunun böyük için. mənada götürsək. Bak gəlin götürək de sözsüz Xankəndidə bayraq sancılıb. Mən istərdim başqa gün olsun. Azerbaycan tarihindeki bir ağrılı günü, özellikle daxili proseslerden bağlı ağrılı günü bugünkü qələbəylə əlaqələndirmek mən düzgün sayım. Başka gün ola bilərdi. Bunu barışıq Başka motivi gün. kimi qiymətləndirmək olar, o tərəfdən baxmaq olar. Ah. Barış motivi kimi qiymətləndirmək olmaz. Çünkü barış motivi ağrılı gün üzerinde kurulmur. Mənim şəxsi bizdə şəxsiyyətə bağlıdır, təəssüflər olsun. Hər şey şəxsiyyətə bağlamağa çalışır. Şəxsiyyətə pərəstişə bağlamaq istəyirik. Bu başqa nəsə. Mən indi bilirəm ki, ağrılı söhbətlərə getmək istəmirəm. Saxlayaq.